Salamlar və saygılar hörmətli izləyicilərimiz. Bildiyiniz kimi və yaşadığımız kimi bu günlər hamımız Qarabağın bir daha vətənə qayıtmasının demək olar şadlığını yaşayırıq. Təbii idi ki, belə bir durumda elə Cünaz TV-də Azərbaycanın başqa televizyonları kimi daha çox Qarabağ məsələlərinə odaqlanır, daha çox o məsələlər haqqında program aparır. Əlbəttə bizi izləyən izləyicilər çox yaxşı bilirlər ki, zaman-zaman Güney məsələlərində gündəmdə tutmağa çalışırıq. Bu da bizim görəvimizdir. Hər zaman bu televizyonda dilə gətirdiyim kimi biz vətəni bütün görürük, biz Azərbaycanı bütöv bilirik. Onun üçün Xankəndi də bizə vətəndir, Təbriz də bizə vətəndir, Astara da bizə vətəndir və başqa şəhərlərimiz bir-bir bizə vətəndirlər. Amma bu günlər yenə də deyirəm o gündəmdə təbii ki Xankəndi məsələsi və Qarabağın demək olar o son işğaldan azad olan şəhərləri söz konusu olduğu üçün biraz normaldır ki programlarımızda ona daha çox ağırlıq verək. Biz çalışmışıq öz programlarımızda hər bir programda fərqli açıdan, fərqli boyutdan məsələyə baxaq. Sözlər imkanı olduğu qədər çox tikrar olunmasın. İstər istəməz əlbəttə tikrar olunan nöqtələr də olacaq, amma çalışdığımız bu doğrultudadır ki, imkanı olduğu qədər təkrarların qabağını alaq. Bugün mənimlə bərabər programımızda iki dəyərli qonağımız vardı. Hər ikisi də Azərbaycanımızın quzeyindən. Əlbəttə Sayın Aynur xanım İstanbulda yaşayır, amma Azərbaycanımızın quzeyindən. Aynur xanım İmran, politoloq. Mənim üçün çox çətindir bu kəlimələri tələffüz eləmək. Hələ yaxşıdır ki, ingiliscə bitirmişəm universitetdə. Amma Azərbaycanımızın quzeyində bəzi kəlimələr işlənilir ki, onları bizim üçün biraz dilimiz alışmayıbdır. Siyasi şərhçi və eyni halda çox alim birisi. Mən şəxsən çox öyrənmişəm. Daha öncələrdə programlarımızda olubdu. Elşad bəy Paşasoy bu gündəmsi ilk tanışlığımızdır bu proqramda. Çox sevinirəm ki, onun xidmətindəyik. Siyasi şərhçi və qazetəçi. İnşallah bugünkü proqramımız hörmətli izləyicilərimiz üçün də verimli olacaq, faydalı olacaqdır. Mən ilk başda Aynur xanımdan bir sual soruşmaq istəyirəm. Aynur xanım, Azərbaycan dövləti prezidentlik səviyyəsindən və Xarici İşlər Nazirliyi səviyyəsindən mətbuat, basın və demək olar qəzetələrdə də zaman-zaman bu sözü səsləndirdi ki, Qarabağda qalıb və yaşamaq istəyən Azərbaycan vətəndaşlığını əldə etmək istəyən ermənilər tam vətəndaşlıq demək olar müamiləsi görəcəklər, onlarla bir vətəndaş kimi davranılacaqdır və vətəndaşlıq həqlərinə sahib olacaqlar. Amma buna rəğmən biz bu son günlərdə bir təhər deyə bilərik ki, Xankəndi və onun ətraf şəhərləri və kətlərdə olan ermənilərin hətta bəlkə deyə bilərik ki, bir kütləvi şəkildə oranı tərk etmələrinə şahid oluruq. Bu biraz qərib gəlir mənim üçün ən azı. Düzdür, qalanlar da var, Azərbaycan vətəndaşlığını istəyənlər də var. Amma bu cür geniş şəkildə oranı tərk etmələri biraz mənim üçün qərib gəlir. Siz səbəbi nədə görürsünüz? Yəni, Azərbaycan dövlətinə inanmırlar bunlar ya yox? Başqa səbəblər vardır ki, orada qalmaq istəmirlər və oradan çıxıb gedirlər. Buyurun, sizdən eşidək. Öncə təşəkkür edirəm dəvət üçün. Elşad bəy də salamlayıram, tamaşaçılarımı da salamlayıram. Bunun bir neçə səbəbi var, Məhəmməd bəy. Deməli, məsələ belədir ki, birincisi, Azərbaycan hökuməti orada qalacaq şəxslərə, 88-ci ilə qədər Azərbaycan vətəndaşları olan şəxslərə müraciət edib. Yəni, bizim vətəndaşlarımız olan. Axı, Ermənistan, bunu da nəzərə almalıyıq ki, Dağlıq Qarabağ məsələsini, problemi yaranandan sonra, Dağlıq Qarabağ işğal edəndən sonra Ermənistan ora çox sayda qıraqdan erməni gətirib yerləşdirib. Məsələn, mən bugün Xocalıdan bir video reportaj izlədim. Orada Hayastan fondunun tikdiyi erməni evləri var, böyük binalar var. Oradan gətirilib yerləşdirənlər üçün, sonradan yerləşdirilənlər üçün tikdiyi binalar var. Birinci gedənlər onlardır.
Çünkü bilirlər ki, bizim vətəndaşlıqları yoxdur. Milli Arxiv İdarəsində, yəni sənəd əsas yoxlanılacaq arxivdə və sən vətəndaşlıqları yoxdursa zaten göndəriləcəklər. Ona görə baş salamat getmək istəyir. İkincisi, bütün bu zorakılıqlarda, işğal prosesində Azərbaycana qarşı törədilən cinayətlərdə əlləri olan şəxslər var. Yəni bunların bir şəkildə ya onların ailələrindəndir, ya yaxınlarıdır, ya birbaşa iştirak edən şəxslərin özüdür. Yəni bunların da sabahları soruşturma açılmaq, istintaq cəlb olunmaq qorxusu olduğu üçün tərk edirlər. Üçüncü səbəb, oradakı baş qaldıran ki, biz təslim olmayacağıq deyən separatçı qüvvələrin təzyiqi ilə gedirlər. Mən sizə bir şey deyim, şəxsən hesab eləyirəm ki, orada 1000 nəfər belə erməni qalsa, sabahlarım Azərbaycan üçün subutdur. Zaten bu dəqiqə çəkilişlər, mən bununla bağlı Facebook səhifəmdə də çağırış eləmişdim ki, mümkün qədər ora jurnalist göndərin, gedənləri çəksinlər, açıqlama versinlər və desin ki, hamısı desin ki, könüllü gedirik, biz heç kim məcbur eləmirik getməyə və getmə səbəbləri nədir? Çünki orada qalan şəxslər də Azərbaycan hökuməti sabah göstərəcək ki, baxın, gedənlər, biz su verdik, çörək verdik, benzin verdik, istədikləri kimi heç bir məcburiyyət olmadı. Qalanlar da vətəndaşlarımızdır və biz baxırıq. Biz Ermənistanın bununla bağlı apardığı zamanda siyasəti gördük. O zamanlar orada 7-8 nəfər, bizdə Yezidi Kürdü deyirlər, şəxs qalmışdı orada və kim gedirdi deyirdi ki, Azərbaycan hökuməti, Azərbaycanlılar qalmayıb, buradan bütün Azərbaycanlıları göndəriblər. Gedib mikrofonun bir ikisi də çoban idi deyəsən. Mikrofon tuturdular onun çənəsinin altına ki, bax sən Azərbaycanca danış deyən ki, mən burada qalmışam, biz hamını təmizləməmişik. Yəni özləri apardığı siyasətlə bugün üz-üzə qaldıqları üçün hazırlıqlıdırlar. Bir, Qarabağ vətəndaşları olmayandır, Azərbaycan vətəndaşları olmayan ermənilər gedir. İki, separatçıların təzyiqi altında siz gedin sabahlarım Azərbaycanı biz burada etnik təmizləmə ilə suçlamaq, günahlandırmaq imkanımız olsun deyənlər gedib. Üç, birbaşa Azərbaycana qarşı zorakılıq tətbiq eləmiş və ya ailələrindən olanlar, yəni Xocalı qətliamında əli olanlar, nə bilim, yəni bütün müharibə prosesində, əməliyyatlarda hər hansı bir şəkildə iştirak etmiş olanlardır. Bu təbii bir sürəçdir, amma yenə deyirəm, mən inanıram ki, orada bir videoda vardı, bilmirəm, xatırlayırsınızmı? Bir yaşlı adam deyir ki, vallahi mən qalmaq istəyirəm, Allah haqqı qalmaq istəyirəm. Bir də Azərbaycanca deyir. Biz qalmaq istəyirik deyir. Amma məcbur görünür ki, adam təzyiq altında göndərirlər bunu. Yəni, bunlara bir təzyiq var, bir hədə var ki, mən hesab eləyirəm ki, bu benzin stansiyasının, petrol stansiyasının partlaması da biraz da o benzin alıb gedən o ermənilərə bir təzyiq vasitəsidir. Baxın, qalsanız, sizə ciddi şəkildə burada sizə qarşı diversiyalar olacaq, sizə qarşı təzyiqlər olacaq, biz dayandırmayacağıq bunu. Bu da var, amma mən hesab eləmirəm ki, hamısı yani gedəcək. Çünki... Aynur xanım, bağışlayın, yəni belə deyək ki, həmən o erməni çətələri ki, savaş meydanında məğlub oldular, qazana bilmədilər savaşı, İndi erməniləri təzyiqə demək olar məruz qoyurlar ki, buranı tərk etməlisiniz. Ta sonra Azərbaycana qarşı bir sıra provokasiyonlara bəlkə yol verələr. Mən sizdən icazə istəyirəm. Bunu danışacağıq, elə sizdən soruşacağım. Amma Elşad bəydən də icazə verin bir sual soruşum. Elşad bəy, mən bildiyim 300 nəfərlik bir siyahə Azərbaycan dövləti hazırlayıbdı. Bu Qarabağ savaşlarında demək olar cinayət işləyən adamlar tutuqlanmalıdırlar, əlləri qana batan adamlar tutuqlanmalıdırlar. Biz baxdığımızda, yəni biz o təxminən 30 il bundan öncəki Qarabağın işğal dönəmindəki savaşları nəzərdə alsaq, 3 il bundan öncəki o 44 günlük Qarabağın azadlıq demək olar müharibəsinin savaşını nəzərdə alsaq, və son günlərdəki düzdür 24 saat sürmədi və amma hər halda bir savaş, bir toqquşma yüz verdi. Qətən bu siyahə 300 nəfərdən daha çox olmalı idi. Bu Azərbaycan dövlətinin göylü genişliyini göstərir ki, az adam bu siyahiyə daxil eləyib,
fəqət o tanınmış demək olar yüksək rütbəli cinayətkarları bu listənin, bu siyahənin içinə alıb. Səbəb nədir? Mən yəni şəxsən baxdığımda bu siyahə çox kiçik görürəm. Yəni qətən o ermənilər ki, əlləri demək olar orada Azərbaycan türklərinin qanına batıb sayıları bundan qat-qat çox olmalıdır. Sizin dəyərləndirməniz nə olur? Buyurun. Görürəm, hörmətli Məhəmməd, və sizin simanızda Günas TV-nin dəyərli tamaşaçılarını salamlayıram. Hər vaxtınız xeyir olsun. Öncə bu böyük zəfər münasibəti ilə Azərbaycanın quzu hissəsinin bütövləşməsi münasibəti ilə bütün türk dünyasını, bütün Azərbaycan xalqını təbrik edirəm. Eyni zamanda şəhidlərimizə minnətdarlıqla onların ruhuna dualar söyləyirəm və yeri gəlmişkən, elə bir neçə saat öncə Ermənistan ənənəsinə sadiq qalaraq Azərbaycanın, Qərbi Azərbaycanın Basarkəsər bölgəsindən snayper atəşi ilə Azərbaycanın Kəlbəcər rayonuna istiqamətində mövqələrdən birində əsgərimizi şəhid eləyiblər. Yəni, bu bir daha Ermənistan ənənəsinə sadiqdir. Ermənistan terrorçu dövlətdir, Ermənistan işğalçı dövlətdir və baxmayaraq ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı bir gün öncə Zəngilanda keçirilən möhtəbər tədbirdə bir daha bütün baş verənlərə rəğmən Ermənistanla sülhə hazır olduğunu və sülh barış içərisində bölgədə yaşamağa hazır olduğunu bəyan etmişdi. Və növbəti dəfə erməni təxribatı bu sülhü əngəlləyən növbəti bir maniyə çevriləcək, mən hesab edirəm. Sülhədə qarşıdakı liderlə səviyyəsində keçiriləcək görüş ərəfəsində bu təxribatın baş verməsi kifayət qədər düşündürücüdür. Hörmətli Məhəmməd bəy, hesab edirəm ki, sizin dediyin, ünvanladığınız sualda kifayət qədər məntiq var. Bəli, 300 nəfərlik 400-500 rəqəmi də səslənir. Siyahı ümumiyyətlə bu ilkin siyahı ola bilər. Bu həm də bu bölgədə böyük cinayətin, terrorun, bəşəri cinayətin, müharibə əleyhinə olan cinayətlərin törədilməsində əsas rol oynamış şəxslərin, cinayətləri ilə meydan sulamış şəxslərin bir adları olan listədir. Amma təbii ki, bu cinayətin icraçıları var. Bu, Azərbaycanın din sakinlərinin, eyni zamanda hərbçilərimizin, gənc hərbçilərimizin həyatına son qoyan öz ölkəmizdə xüsusilə də baş verib bütün bu cinayətlər. Şəxslərin, caniləri sayı kifayət qədər çoxdur. Artıq Azərbaycan dövləti öncədən bəyan etdiyi kimi qətiyyətli şəkildə həmin cinayətkarların cəzalandırılması istiqamətində hüquqi prosedurlara başlayıb və Ruben Vardanyan başda olmaqla Qarabağda uzun illərdir kök salmış. Ruben Vardanyan bir ildə ora gəlmişdi, amma böyük pullarla gəlmişdi, böyük iddialarla gəlmişdi. Heç şübhəsiz ki, o əvvəlcədən də ora gəlməmişdən də yaşadığı Rusiya ərazisindən Qarabağdakı terrorçuluq fəaliyyətində, separatizmə, xunta rejiminin yaşamasına kifayət qədər böyük vəsaitlər ayırıb, terrorçuluğu maliyyələşdirib. Necə ki, onun ittihamları sırasında bu maddədə xüsusi yer tutur. Və təbii ki, bu şəxslərin hər birisinin cəzalandırılmasına biz şahidlik edəcəyik. Artıq bir neçə saat əvvəl növbəti bir xunta rejiminin əsas ideoloqlarından biri, cinayətkarlardan biri David Babayanın deməli həbsi 4 aylıq barəsində həbs qəti imkan tədbiri seçilməsi barədə baş prokurorluğun açıqlamasını biz oxuduq. Bütün bunlar davamlı şəkildə olacaq. Hətta bəzi məlumatlara görə Şəhramanyan, hansı ki özünü bir neçə gün əvvəl qondarma qurumun oyuncaq prezidenti elan etmişdi. Onun Azərbaycana müraciət edərək digər rəhbər şəxslərin
amnistiya salınması, bağışlanması, onların ölkəni tərk etməsi barədə xahişi olmuşdu. Amma təbii ki, bunlar yol verilməzdi. Dövlətimiz qətiyyətli şəkildə mövqeyini bildirib. Azərbaycan Prezidenti hələ may ayında xəbərdarlığını etmişdi ki, xunta rejimini özünü buraxmalıdır. Miyatsum nağılı bitdi, parlament özünü buraxmalıdır, oyuncaq parlament. Və o halda Azərbaycan dövləti amnistiya barədə düşünə bilər, müəyyən şəxslərin cəzadan sığortalanması real görünə bilər. Amma bütün bunlara baxmayaraq, Ermənistanın dəstəklədiyi, ermənipərəst qüvvələrin himayə etdiyi xunta rejimi davamlı şəkildə Qarabağ ərazisində mövqələr qurmağa başladı, minalar yenidən düzdülər təmas xəttinə, eyni zamanda səngərlər qazdılar, böyük bir müharibəyə hazırlaşdılar, hesab elədilər ki, onlar Azərbaycana hansısa şəkildə müqavimət göstərə biləcəklər və sonda da Azərbaycan dövlətinin əməkdaşlarının, zəhmətkeş insanların, yol çəkən o günahsız insanların keçdiyi marşrutda mina düzdülər, böyük bir terrora əl attılar. Orada bizim Daxili İşlər Nazirliyinin qəhrəman əməkdaşları şəhid oldular. Yəni, bu bir daha göstərdi ki, Azərbaycan dövlətinin növbəti dəfə sərt tədbirə əl atmaqdan başqa çıxış yolu yoxdur. Təbii ki, burada cinayətkarların siyahısı kifayət qədər genişdir. Elə son məlumatlara görə Qarabağda gizlənirlər. O siyahıda Qugasyan da var, o siyahıda Arayik Arutunyan da var. Digər ideoloqlar, o prosesin, o qazanın qaynamasında rol oynayanlar, eyni zamanda o erməni sakinlərin... Elşad bəy, üzr istəyirəm, sözü kəsirəm, bağışlayın. Programın biraz da zamanın nəzərdə alıram. Baxın, Arayik Harutyunyan və bunun kimilər, ya bu tutuqlananlar, Ruben Vardanyan və bunlar, çox tanınmış şəxslər və təbii ki, bunlar tutuqlanacaqlar. Mən bir dənə çox qısa sizdən cavab alım və keçək Aynur xanımdan bir sual soruşacağım. Sizcə bu siyahə daha böyüyə bilər, yəni tutuqların sayısı bu siyahədə olanları aşa bilər ya yox? Buna əgər bir qısa cavab versəz, təşəkkür edərim. İstintaqın gedişində çox məsələlər aydın olacaq. Burada Azərbaycan dövlətinin hansısa şəxslərə amnistiya tətbiq etməsi də nəzərə alına bilər. Kimlərsə cəzadan azad oluna bilər. Eyni zamanda elə cinayətlər var ki, o şəxslərlə bağlı artıq net bir qərarlar verilə bilər. Hətta həbs olunan şəxslər ki var, onların cəzayı adlar yeni siyahıya əlavələrin olunmasına gətirib çıxara bilər. Yəni, hüquqi müstəvidə bütün bu proseslər davam edir və o mənada hesab eləmirəm ki, bu yekun bir siyahıdır, amma qürurlanırıq ona görə ki, Azərbaycan dövləti tək başına BMT-nin 4 qətnaməsini 2020-ci il 10 noyabr bəyannaməsi, 3 tərəfli bəyanatını icra etdiyi kimi, yəni o müqavilənin müəyyən bəndləri vardı ki, icra olunmamışdı Ermənistan tərəfindən. Eyni zamanda faktiki olaraq Interpol funksiyasında yerini yetirir. Çünki o cinayətkarlar dünyanı dolaşırdılar. Ermənistan pasportları ilə, digər ölkələrin pasportları ilə, amma cəzalandırılmırdılar. Interpol funksiyasını yerini yetirən Azərbaycan dövləti artıq bəşəri cinayətlər törətmiş, müharibə cinayətləri törətmiş, bu xunta rejiminin nümayəndələrinin də artıq cəzalandırılması istiqamətində qəti tədbirlərə başlayıb və inanıram ki, bu uğurla yerləşir. Təşəkkür edirəm. Ruben Vardanyandan söz getdi burada. Aynur Hoca, bunun xanımı bir tweet paylaşmışdı və cuya ki, Ruben ya onun demək olar əri Ermənistanda neçə aydı aclıq, dəyiqən o starvation sözünü də qullanmışdı, aclığa qarşı mücadilə verirdi və ac qalmışdı neçə aylar, bir halda ki, şəkillər və fotolar paylaşılırdı. Yəni, bunun heç bir aclıqdan əsər əlamət bunun şəkillərinin üstündə görünmürdü. Michael Doran vardı, Hudson demək olar, araşdırma mərkəzinin Amerikada başqanı, o da bir cavab yazmışdı, mənim üçün çox maraqlı idi ki, Ruben Vardanyan deyir ki, mən
Ermənistanda çox ac qaldım. Artıq eləyə bilmirəm ki, sadəcə gündə acillər yeməklə, acil burada Güney Azərbaycanda məsələ püstədir və bu kimi şeylərdilər. Sadəcə badam, püstə bunlar yeməklə, qaz ürəyi yeməklə mən artıq da diri qala bilmirəm. Onun üçün o da belə bir demək olar sataşmışdı, belə az deyib. Bu məsələni niyə xatırlatdım? Provokasyon məsələsi üçün Aynur hocam. Ermənilər hətta indi əlan da belə bu demək olar propagandanı aparırlar. Sanki orada bir aclıq var idi. Və bu sözü Vardanyanın xanımı durur paylaşır, heç utanmır da axı Vardanyanın şəkilləri hər yerdə paylaşılır. Tutuklandığı an şəkili, videosu var, hər yerdə paylaşılır. Axı bunun vücudunda iynə ucuca aclıq əsəri görünmür, o heykəl, o qarın ki sallayıbdır, bağışlan, lap belə açıq şəkildə burada deməliyəm. Aynur xanım, 5 dəqiqəmiz vardı. Hansı provokasyonları bundan sonra da şahid ola bilərik biz bu demək olar. Əlbəttə ikinci bölümdə danışacaq ki, sadəcə ermənilər deyil. Ermənilər buraxsalar da ermənilərin elə dostları var ki, onlar buraxmayacaq. Amma bu bölümdə sadəcə hələ ermənilərdən danışırıq. Hansı işlərə şahid ola bilərik, propagandalara şahid ola biləcəyik? Buyurun. Mən sürətlə deyim o zaman az vaxtımız qaldığına görə. Mən burada universitetdə də Çox da dərsliyəndə tələbələrimə də tələsməyin. bunu. Çox da Tamam. tələsməyin. Bitməsə ikinci bölümdə də devam edə bilərik. Buyurun. Tamam. Tələbələrimə həmişə bundan bağlı örnək gətirirəm. Burada bir məşhur bir kitab var. Deməli, Braziliyada səfir işləmiş, səfir olaraq fəaliyyət göstərmiş bir türk diplomatın xatirələri ilə bağlı. Bu təhcir dönəmindən sonra Osmanlıda bilirsiniz də, yəni o zaman erməni soyqırımı kimi bunlar indi dünyaya empoze etdikləri, yəni təbliğat apardıqları, propaganda etdikləri iş nə idi? Buradakı ermənilər xaricdən Türk Osmanlını dağıtmaq istəyənlərlə iş birliyinə girmişdi. Onların çoxunun evinin altından, kilsələrin altından silahlar tapılmışdı və hər bir ölkə bugünkü bu erməni soyqırımını qabardan Amerikası, Fransası da eyni şəkildə dövlətinə qarşı belə bir şey görsəydi ki, bu 100 il qabaq, yəni çox qabaq olub, eyni təpkini verərdi və onların həbsinə, onlarla mübarizəni gerçəkləşdirmişdi və onların bir çox orada iştirak edən ailələrinin də başqa bir yerə köçünə bağlı bir qanun qəbul eləmişdi ki, hamısı da getməmişdi. Olmasaydı bugün burada 4 göbək, 5 göbək yaşayan ermənilər bugün İstanbulda yaşamağa davam eləyə bilməzdilər ki, siz də bilirsiniz ki, elə ən azı kapalı çarşının yarısı bu dəqiqə ermənilərin. Bu kitabla bağlı, bu səfirin kitabı ilə bağlı deyim ki, o zaman buradan köçənlərin çoxu Qarabağdan indiki köçənlər kimi dağıdılır dəstəklə, həmin o diasporanın bir-birinin köməyi ilə dağıdılır dünyanın fərqli yerlərinə və bunlardan da bir çoxu Braziliyaya gedir. Orada lobbiçilik fəaliyyəti ilə məşğul olurlar və Türkiyəyə qarşı bu propagandanı böyüdürlər. Biz bunu qəbul eləməliyik ki, ermənilərin lobbiçiliyi ilə bağlı, diaspora fəaliyyəti ilə bağlı bu cür ciddi təşkilatlanmış qrupları var. Yəni xaricdə bunlar çox güclüdürlər bu barədə. Öz aralarında para, pul toplamaqdır, dəstək olmaqdır. Yəni ermənilərin özünə də, Ermənistanın özünə də illərlə bunların dəstəyi sayəsində güc verilmişdir. Yəni o gücü ondan qazanmışlar. Bu gün də eyni şey eləyəcəklərini düşünürəm. Mən hətta Qarabağdan köçən ermənilərə bunun vəd edildiyini də düşünürəm ki, hə, siz gəlin, biz sizi dünyanın fərqli yerlərinə, Avropaya, Amerikaya, yəni inkişaf etmiş ölkələrə qaçqın olaraq, Azərbaycan etnik təmizləməsindən zərər görən mağdurlar olaraq, yəni zərər çəkmiş olaraq yerləşdirməyə kömək eləyəcəyik deyirlər. Bunlar Azərbaycan hökuməti bununla, yəni bundan sonra Azərbaycan dövləti, hökuməti deyil, Azərbaycan dövləti bununla bundan sonra da mübarizə aparmaq zorunda qalacaq. Hətta yəni provokasyonlar burada silahlı müdaxilə də ola bilər. Siz bilirsiniz ki, 60-70-lərdə məsələn Asala'nın türk diplomatlarına Avropada, Amerikada çox ciddi hücumları vardı. Yəni həyatını itirənlər də oldu. Bu da ola biləcək. Aksiyalar da olacaq. Bu gün Cənubi Karolina Universitetində türk diplomatlarına qarşı hücum olub erməni öyrəncilərin və onların konfransın baskın eləyiblər, ciddi qarşı durma olub və Türkiyə Xarici İşlər Nazirliyi biraz əvvəl açıqlama verdi ki, bununla bağlı soruşturma açılacaq və istintaq başladılacaq. Bütün bu provokasiyonlara hazır olmalıyıq.
Ama bugüne kadar son xüsusilə də 44 günlük savaşdan sonra Azərbaycan dövlətinin göstərdiyi səbir, sülh məramını, alt yapısını dolduran, sülh məramını sübut eləyən addımları davam eləməlidir. Çünki bugün bizim geri dönüşümüz biraz da sülh yoluyla, təbii ki, 200 nəfərdən çox şəhidimiz var, bütün vətənin başı sağ olsun, hamımızın başı sağ olsun. Amma yenə də bugün biz Xocalıya, Xankəndinə, ən azından döyüşlərlə deyil, onların yəni sakit yolla girə bilirsək, həmin o sülh məramını göstərməmizin sübutudur. Ki, dinləmələr də oldu, bu dinləmələrdən də bir qərar çıxmadı. Niyə? Çünki Azərbaycan özünün barış əlini hər zaman uzatdı. Ateşkəs üçün 96-cı ildən bu tərəfə ateşkəslə bağlı hər zaman sözünü əməl eləməyə çalışdı. Halbuki Yaşat bəy də bununla bağlı mənim fikrimi bölüşər. Azərbaycanda 96-dan sonra bugünə qədər şəhid vermədiyimiz bir həftə, bir ay olmadı. Yəni ermənilər sözünü tutmadı, amma biz sözümüzü tutmağa çalışdıq. Biz yetərincə səbir göstərdik. Hətta 44 günlük savaştan sonra baskılarla biz dayandırsaq da hərbi əməliyyatları, ermənilər güclənərək, hərbi təlimlər keçərək revanş niyyətlərini ortaya qoydular. Xarici İşlər Nazirliyinin, ondan sonra Müdafiə Nazirinin açıqlamaları da dəfələrlə bu 3 ildə ki, biz yenidən itirdiyimiz torpaqları geri alacağıq. Yəni, onların agresiv siyasəti bizim sülh siyasətimizlə qarşı-qarşıya gəldiyi üçün bugün Azərbaycan dövlətinin biraz da əli güclüdür beynəlxalq ictimaiyyətin qarşısında. Buna baxmayaraq, onlar özünün o ağlaşma, soyqırım, etnik təmizləmə siyasətlərini davam edəcəklər. Bununla mübarizə aparmaq üçün ki, necə ki biz mərhələli şəkildə Xocalı soyqırımını dünyada tanıtmağa devam elədik. Qarabağı unutturmadıq, Qarabağın torpağımız olmağı ilə bağlı. Bununla bağlı biz fəaliyyətimizi daha da genişləndirməliyik, daha da davam eləməliyik. Amma ən sevindirici hal odur ki, Qarabağ əlimizdə olaraq davam elətdirəcəyik. Yəni biz torpaqlarımızı əldə elədikdən sonra Qarabağı inkişaf elətdirərək, orada Qarabağdan qaçqın düşmüş insanlarımızı yerləşdirərək, oradakı həyatı, yaşayışı bərpa eləyərək, qalacaqlarsa erməni vətəndaşlar Azərbaycan qanunları daxilində hüquqlara hörmət göstərərək, bütün haqlarına sahib olaraq yaşamağa davam eləyəcəklər. Bunu da göstərdi yeni Azərbaycan hökuməti. Heç kimin pasportuna baxmadan, sən buranın vətəndaşı mısan, mənim əhalimdən misən demədən köçən gedənlərə çörək dağıtdı, su dağıtdı, yəni dağıtdı deyərkən paylaşdı, onlara verdi, təmin elədi. Ondan sonra yəni hər tərəfli insani missiyasını yerinə yetirdi. Bunlar bizim hamımız çəkilib, görülüb, dünya ictimaiyyətdə görür. Bəli, onların qara qışqırığı, propagandası davam eləyəcək, amma bizim də cavabımız hazırdır. Hər zaman da əlimiz güclü olmalıdır. Buna görə də bugünkü siyasətin davamı aparılmalıdır və torpaqlarımızı geri qaytarmağın sevinci ilə bərabər, şəhidlərimizi itirməyin üzüntüsü ilə bərabər dövlət olaraq gücümüzü ortaya qoymağa davam eləməliyik. Çox sağ olun. İcazənizlə efir vaxtınız imkan verirsə mən bir neçə kəlmə. Buyur, buyur. Bir iki kəlmə alaq. Zamanımız dolubdur. Amma ikinci bölümdə olacaq. Bir iki kəlmə alaq. İkinci bölümdə elə sizinlə başlayacaq. Buyurun. İnşallah. Aynur xanımın fikirlərinə qüvvət olaraq mən də bəzi qeydlərimi istəyirəm. Əslində, Los Angeles-də növbəti erməni təxribatı Azərbaycan və Türk ziyalılara qarşı, diplomatlara qarşı törədilən bu təxribat erməni məkrinin növbəti nümayişi oldu. Özdə ki, ABŞ kimi dünyanın super gözündə belə meydan sulamaq sanki dünyaya bir meydan oxumaq anlamı verir. Xatırladım ki, 44 günlük müharibədən sonra da Los Angeles-də Azərbaycanlara qarşı, türklərə qarşı belə bir hücum olmuşdu. Yəni bu bundan əvvəl Livanda, ondan əvvəl Parisdə, yəni bu kimi diplomatların xüsusilə hədəfə alınması bu artıq terrorçuluğun rəsmən beynəlxalq səviyyədə elan olunmasıdır və bu proses çox qorxulu bir prosesdir. Hesab verirəm ki, erməniləri himayə edən dairələr, çevrələr, paytaxtlar da artıq tədbirlər görməlidirlər. Düşünməlidirlər ki, bugün türklərə hücum edən erməni, asalı və s. terrorçu təşkilatların təmsilçiləri etiraz aksiyaları dırnaq arası qismində günün birində onların özlərini də boynuna bir ilan kimi dolanacaqlar və terror olaraq qarşı törədəcəklər. Yəni, bu qədər azğınlaşmaya imkan vermək olmaz. Eyni zamanda Qarabağdan köçən, kütləvi şəkildə köçən bu ermənilərlə bağlı
beynəlxalq səviyyədə o bir hay qışqırığı da biz müşahidə edirik. Azərbaycan dövləti getməyin, buyurun, yaşayın, rahat şəkildə, Cənnət Qarabağda deyib mesaj verir. Aynur xan deyən kimi onlara çörək, su, zəruri dərman preparatları və s. yanacaqla hətta deməli, onlar təmin elədiyi halda yenə də baş götürüb gedirlərsə, deməli bu işin arxasında bir məkir var. Özü də şişirdilmiş bir rəqəmlər elan olunur. Güya ki, Qarabağdan bugünə qədər 100,478 erməni köçüb gedib. Hansı ki, orada maksimum 30,000 erməni yaşayırdı. O xunta rejiminin əsarəti altında. Və bütün bunlar da göstərir ki, Ermənistan həm o indiyə qədər necə Qarabağı talayıb aparırdı, Ermənistan cinayətkar hakimiyyəti. Bundan sonra da hesab edir ki, ermənilərin Qarabağdan qaçqınlarının sayının maksimum şişirtməklə daha böyük mükafatlar alacaq qərbdən, böyük pullar qoparacaq. Rusiyadan üst çevirir bir tərəfdən layihələr, görürsünüz kimi Avropa İttifaqından, Fransadan, ABŞ-dan, Almaniyadan, Kanadadan maliyyə dəstəyi ilə bağlı artıq rəqəmlər səslənir. Sanki Ermənistan bugün Qarabağ ermənilərini auksiyona çıxarıb ki, onlardan pul qazanmaq, pul qopartmaq niyyətindədir. Və bütün bunlar dünyanı götürməlidir və hesab edirəm ki, burada Azərbaycan qəti şəkildə suçsuzdur. Azərbaycan işğal dönəmində Qarabağa oradakı abidələrimizi məhv edənlərə qarşı, orada qanunsuz məskunlaşan ermənilərlə bağlı araşdırmalar üçün missiyalar dəvət etdiyi halda missiyalar gəlmədi. Bugün isə Azərbaycanın haqlı olduğu halda, Azərbaycan öz torpağını azad etdikdən sonra, ermənilər belə bir şov qaldırandan sonra növbəti dəfə beynəlxalq missiyanın gələcəyi barədə artıq israrlı təkliflər irəli sürülür. Deməli, burada erməni məkri yenə də öz rolunu oynayır və təəssüf ki, böyük dünya oyunçuları da bu oyunun içərisindədirlər və biz bir daha təəssüf eləyirik. Çox sağ olun, İlşad bəy. Çox sağ olun, İlşad bəy. Sağ olun, Aynur xanım və sağ olsun, hörmətli izləyicilərimiz. Qısa bir ara verəcəyik. Qısa bir aradan sonra bir daha programa devam edəcəyik. Yeni sorğular var və bu sözlərin devamı. Sağ olun, qısa bir aradan sonra bir daha bərabərik.